Mətbuatda və sosial şəbəkələrdə prodüser Tariq Əliyevin Əbülfəz Elçibəyə qarşı yersiz ifadə bildirməsindən məlumatlıyıq. Buna bəzi deputatlar da daxil olmaqla sosial şəbəkə istifadəçilərinin əksəriyyəti sərt reaksiya bildirdi. Siyasətdən kənar bir şou biznes nümayəndəsinin Elçibəy haqqında təhqiramiz söz işlətməsi isə daha çox qınağa səbəb oldu. Vətəndaş İnkişaf Partiyasının sədri Əli Əliyev Kanal 13-ə məsələ ilə bağlı fikrini bildirib. Təbii ki, münasibətim pisdir. İlk növbədə ona görə ki, ölkəni zamanında idarə eləmiş şəxslərin necə idarə etmələrindən asılı olmayaraq, onların yalnız tənqid edilməsi mümkündür. Əxlaqi, mənəvi nöqteyi nəzərdən. Və daha yaxşı olar ki, ümumiyyətcə, cəmiyyətin taleyinə qərar vermiş insanlar haqqında rəhbəriyyə altında yaşadığımız insanlar barəsində ehtiyatla danışaq, mümkünsə hörmətlə danışaq. Hörmətlə danışmağa simpatiyamız yoxdursa, daha yaxşı olar ki, susaq o barədə. Məsələn, bir tərəfi budur. İkinci tərəfi odur ki, bu statusda olan insanlar haqqında söz demək haqqı olan adamlar hüquqa malikdirlər. Mənəvi haqqı qazanmış insanların keçmiş dövrə qiymət verməsi və yaxud da ki, o sahəni bilən, o profesionallıq dərəcəsi, peşəkarlıq dərəcəsi o səviyyədə olan insanların münasibət bildirməsi yaxşı olar. Şəxsiyyəti, həyat tərzi, siyasi, cinsi orientasiyası şübhəli olan şəxslərin dövlət idarə etmiş, böyük bir cəmiyyət seqmentinin simpatiyasını qazanmış, milli tarixi dəyərlərimizin keşiyində durmuş Əbülfəz Elçibəy kimi bir şəxsiyyətin ünvanına bu qəbildən olan adamların söz deməsi yaramazlıqdır, əxlaqsızlıq və mənəviyyatsızlıqdır. Mən heç kəsin şəxsi işlərinə qarışmaq niyyətim yoxdur. Hər an özünün həyat tərzi, məişət seçimi mövcuddur və kim necə yaşayırsa onun şəxsi işidir. Ancaq bir tərəzidə kiməsə qiymət verən zaman o ağırlığına insan qiymət verməyi bacarmalıdır. Kimsə prodüserdirsə, kimsə şovmendirsə, onların siyasi liderlər haqqında, ideoloji ağırlığı olan siyasətçilər haqqında fikir bildirməsi mənə elə gəlir ki, düzgün deyil. Düzgün olması da başa düşülən olmaz. Hər bir vətəndaşın təbii ki, müəyyən hakimiyyətə qiymət vermək hüququ var. Amma şəxsi nöqteyi nəzərdən, aşağılayıcı formada siyasi analizdən uzaq qiymət verilməsi yol verilməzdir. Yaxşı olar ki, digər insanlar bu yanlışı təkrarlamasınlar, bundan nəticə çıxarsınlar və həmin adamın da bu məsələ haqqında buraxdığı yanlışa görə üzr istəməsi məqsədə uyğundur. Yəni, heç kəsin Azərbaycan xalqının taleyində yer və rol almış insanlar haqqında bu cür fikirlər, təhqiramiz fikirlər söyləməyə haqqı yoxdur. Adi insanların bir-birini bu cür aşağılaması yol verilməzdir. Cinayət Prosessual Məcəlləsi ilə bu hərəkətlər təqib olunur. Ancaq belə bir miqyaslı adam haqqında, Əbülfəz Elçibəy haqqında, televiziya kanalında, geniş auditoriyanın əhatə olunduğu bir şəraitdə bu cür aşağılayıcı fikir bildirilməsi cinayət tərkibli əməldir və hüquq mühafizə orqanları Azərbaycan milli mənəvi dəyərlərinə hörmətlə yanaşmalıdırlar və bu məsələnin hüquq müstəvisində həllini tapmağa çalışmalıdırlar. Əli bəy, o sualı vermək istəyirəm ki, hüquq mühafizə orqanları görürsən, buna qarşı cəza tətbiq edəcəkmi, etməlidirmi və yaxud istimai qanaq yetərmi? Təbii ki, etməlidir, çünki eks-prezidentlər haqqında qanuna görə həmin şəxsiyyətlərin kimliyindən asılı olmayaraq hüquqları dövlət tərəfindən qorunmalıdır və onlar haqqında məcəllədə, hüquq müstəvisində xeyli müdafiə edici maddələr tapmaq mümkündür. Təbii ki, hüquq mühafizə orqanları da eks-prezident Əbülfəz Əliyevin, Elçibəyin hüquqlarını müdafiə etməlidirlər. Bu, sosial şəbəkələrdə onun tərəfdarlarının tərəfdarı olmayıb bu məsələdə haqsızlıq görən müdafiə mövqeyində duran insanların bütövlükdə Azərbaycan ictimai fikrinin tələbi və istəyidir. Və hüquq mühafizə orqanları da bu istəkdən, bu mövqeydən irəli gələrək
o insanların iradəsinə və simpatiyasına sayğı nümayiş etdirərək bu məsələnin hüquq müstəvisində çözülməsinə və gələcəkdə belə halların təkrarlanmaması üçün bir presidentin yaradılmasına maraqlı olmalıdırlar. Çünki eks-prezidentlər müxtəlif ola bilər və siyasi baxımdan kiməsə uyğun olub olmaya da bilər. Ancaq Azərbaycan dövlətçilik maraqları tələb edir ki, Azərbaycanın idarəçiliyində olmuş şəxslərin şəxsiyyəti dövlət tərəfindən, cari hakimiyyətlər tərəfindən, fəaliyyətdə olan, iqtidarda olan hökumətlər tərəfindən qorunmalıdır. Mən elə gəlir ki, bu xoşa gəlməz hadisə də həmin o növbəti yaramazlıqların qarşısında alınması üçün bir presedent yaratmağa əsas və zəmin tələb edir. Əli bəy, yəqin məlumatınız var, bəzi millət vəkilləri az sayda olsa da bu mövzu öz etirazını bildirdilər. Həmçinin sosial şəbəkədə də elçi və sevərlər öz etirazlarını, reaksiyalarını bildirdilər. Siz bu reaksiyalarınızı qiymətləndirirsiniz? Mən yetərincədir mi, yoxsa azdır? Mən Elçi bəyin göz yumulu vurğunu deyiləm. Elçi bəy Azərbaycan ictimai-siyasi fikrinin son 10 illərdə şəksiz ideya müəllifi kimi çıxış eləyən bir şəxsdir. Mən həmişə Elçi bəyin son 10 illərin ideoloji lideri saymışam. Və onun prezident olmasını arzulamayan adamlardan biriyəm. Mən hesab eləyirdim ki, zamanında Elçi bəyi o yüksək kürsüdən ümumilli lider statusundan, ideoloji lider statusundan prezident səviyyəsinə endirmək ona qarşı törədilən ən böyük cinayətdir. Və onun bu posta endirilməsi onun o vaxtki ətrafının ən böyük bağışlanılma səhvlərindən biridir. Həyat da göstərdi ki, biz haqlıydıq. Çünki yaxşı ideoloq, yaxşı administrator olmaya bilər. Və ancaq ideoloqun bir missiyası var. O cəmiyyəti istiqamətləndirilməlidir, cəmiyyətin mayak rolunu oynamalıdır və trendi nümayiş etdirməlidir, strategiyanı göstərməlidir. Elçi bəy bunu bacarırdı. Lakin onun bilavasitə idarəçiliyə cəlb edilməsi, onun gündəlik məişət qayğılarına qarışdırılması Elçi bəyin ideoloq səviyyəsindən, siyasətçi səviyyəsinə endirilməsi bütün millətimizə vurulan ağır zərbələrdən biri oldu. Əslində biz bu Yeni Azərbaycan Partiyasının hakimiyyəti altında inləməyimizin səbəblərindən biri o ideoloq yerinin boşaldılması və o yerə başqalarının gətirilməsinə zəmin yaradılması oldu. Bütün bunlara baxmayaraq, mənim Elçi bəyə siyasi münasibətimin necə olmasına asılı olmayaraq, dediyim kimi Elçi bəy son 10 illərin şəksiz ideya lideridir. Onun səsləndirdiyi fikirlər istənilən Azərbaycan siyasi lideri üçün əsasən əxz edilməli olan, müəyyən karakterlər edilə bilər, amma əsasən qəbul edilməli olan fikirlərdir. Ola bilər siyasi idarəçiliyidə onların təzahürü fərqli olsun, ola bilər siyasi idarəçiliyidə onun səsləndirdiyi tezislər qabarıq nümayiş etdirilməsin, amma o Azərbaycan dövlətçiliyinin inkişaf strategiyasını yaxın 10 illiklər, bəlkə də 100 illiklər üçün müəyyən etmiş bir siyasi xadimdir. O baxımdan Elçi bəy şəxsiyyəti müdafiə olunmalıdır. Həm dediyim kimi, eks-prezident kimi, həm Azərbaycan xalqının mütləq əksəriyyətinin 50 milyonlu Azərbaycanlılar üçün bir siyasi istiqamət qoyub getmiş bir siyasətçi kimi, ömrünü Azərbaycan xalqına həsr etmiş. Hətta mən deyərdim, bəlkə də şəhidlik statusu da verilə bilən bir şəxsiyyətin haqqında kiminsə gəvəzəməsi yol verilməzdir. Buna qarşı təpki göstərilməlidir, buna qarşı mövqe nümayiş etdirilməlidir və bu məsələdə bütövlükdə millət öz sayğısını nümayiş etdirməlidir. Şəxsi münasibətləri mütləq kənara qoyub, dövlətçilik və milli maraqlardan çıxış etmək hər bir Azərbaycan vətəndaşının borcudur. Bu halda Elçi bəyin şəxsiyyəti də, irsi də, onun Azərbaycan xalqı üçün etdikləri də mütləq mühafizə olunmalıdır bizim nəsil tərəfindən.